le nuage sur la tête. Bugün Qərb Universitetində Paris Sorbon Əbu Dabi Universitetinin Fransız Dili Təməl Mərkəzinin açılış mərasimi keçirilib. Tədbirdə ilk çıxış edən Qərb Universitetinin rektoru Əvəzi İmran Məmmədova bildirib ki, yarandığı gündən dünyanın aparıcı elm və təhsil mərkəzləri ilə əməkdaşlıq layihələri quran Qərb Universiteti, Paris Sorbon Əbu Dabi Universitetinin qapılarını Azərbaycanlı tələbələrin üzünə açır. Əməkdaşlığın uğurlu olacağına əminliyini ifadə edən İmran Məmmədova söyləyib ki, bu əməkdaşlıq həm təhsil, həm də elm sahəsində daha artıq nailiyyətlər əldə etmək imkanı verəcək. Qonaqlara Qərb Universiteti haqqında məlumat verən rektor əvəzi bildirib ki, 2016-cı ildə 25 yaşını qeyd edən ali təhsil ocağı Azərbaycanın Ekologiya və Təbii Sərvətlər Naziri Hüseynqulu Bağrov tərəfindən yaradılıb. 25 il ərzində xüsusi fəallığı ilə seçilən ali məktəb bu illər ərzində maddi-texniki bazasını da gücləndirib. Qərb Universiteti respublikadan kənarda da özünü tanıda bilib, müxtəlif beynəlxalq universitetlərlə əlaqələr yaranıb ki, bu əlaqələr ali məktəbə əlavə təcrübə qazanmaq imkanı yaradıb. Qərb Universitetinin tələbələri ölkəmizdə ən yüksək postlarda və dövlət qurumlarında fəaliyyət göstərirlər. Mərasimdə çıxış edən Fransanın Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri Aurelia Bouchez bildirib ki, Qərb Universitetində açılan mərkəz bir illik hazırlıq prosesinə həsr olunub. Onun sözlərinə görə, burada hazırlaşan tələbələr daha sonra Paris Sorbon Əbu Dabi Universitetində təhsil ala biləcək. Bu layihə tələbələrə fransız dilini dərinləşdirmək imkanı verəcək. Paris Sorbon Əbu Dabi Universitetinin rektoru Eric Fouché çıxışında Qərb Universiteti ilə əməkdaşlığın qurulmasında şərəflisi duyduqlarını qeyd edib. Diqqətə çatdırılıb ki, əməkdaşlıqda əsas məqsəd tələbələrə geniş imkanlar açmaqdır. Tədbir müzakirələr əsasında davam edir. Nailə İbrahimqızı, Orxan Elxanlı, Səs TV.